Bir de kardeş sual verir ki, İslam'da cinsiyet değişmiş olandır. Yani Xomeyni ağa buyurur ki, Allah buyurur, sual verilmesin. Yani müasir şəriyyət hükümlərində var böyle bunun bəzi müstəhidlərin cinsi dəyişmə haqqında, cinsiyyətin dəyişilməsi haqqında hükümləri var. Yani insan orqanizmində qarşı cinsiyyət tərəf müəyyən dəyişiklik olursa, yani artıq belə bir xəstəliklər də var insanlarda ki, orqanizmdə müəyyən dəyişikliklər olur, hormonal dəyişikliklər olur, müxtəlif meyillənmə olursa, bu insanlar günahdan qorunması üçün və həyatda normal yaşamaları üçün şəriət bunlara cinsinin dəyişməsinə, müəyyən günahları cinsiyyətinin dəyişilməsinə icazə verir. Yəni, bu növbə maddi bir şey görülmür. Yəndirəm, əslində, insanın ruhunun başlığı əsasdır, önəmlidir və bu müasir tipin imkanlarından insanlar istifadə edə bilər, günahdan qorunmaq üçün. Yəni din bəzi məsələlərə qadağa qoyursa, onun həlli yolunda göstərmək.